bəhri saxlamaq ömrü azalda bilər. Dieta hər kök insana özünü məxsus təyin edilir. Bu zaman adətən gün ərzində qəbul olunan qida 500-600 kalori azaldılır. Səhər yeməyinə 20-25, günorta yeməyinə 30-35, axşam yeməyinə isə 30 kalorilik qida təyin edilir. Bol şəkər qəbul etmək insanı kökəldən əsas səbəblərdən biridir. Həftədə bir neçə dəfə idman etməyinizə baxmayaraq, çəkə ata bilmirsinizsə, günün sonrakı hissəsində nə ilə məşğul olduğunuza diqqət etməlisiniz. Həmçinin insanların 60% yeməyini 5 dəqiqəyə bitirərək sürətli həyat tempindən geri qalmamağa çalışır. Araşdırmalar zamanı məlum olub ki, televizora və ya telefona baxaraq sürətlə yemək yeyənlərin diqqətləri ekranda olduğu üçün qidanı yaxşı çeynəmədən udurlar. Bu isə bədəndə çəkinin artmağına səbəb olur. Gərgin iş rejimi, yuxusuzluq və gündəlik problemlərin yaratdığı stres də dietanın müsbət nəticəsinə mane olan səbəblərdəndir.